Daimi inkişaf edən Sumqayıtda iri layihələr həyata keçirilir. Bulvar ərazisində tikilən muğam mərkəzi və bulvarın 1 kilometr genişləndirilməsi bundan nümunədir. Lakin bəzən dəniz kənarına gələn sakinlər yaradılan bu cür gözəlliklərə xələl gətirirlər. Belə ki, onlar burada yedikləri qidaların və istifadə etdikləri əşyaların qalıqlarını əraziyə atırlar. Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən daim sakinlərlə maarifləndirici söhbətlər aparılır. Elə təmizliyin qorunması məqsədi ilə Sumqayıt şəhər icra hakimiyyətinin təşkilatçılığı ilə bulvar ərazisində iməcilik aksiyası keçirilib. Aksiyada Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyəti Sumqayıt Poçt filialının, Aztelekom MMC Sumqayıt Telekommunikasiya Qovşağının, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 4 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsinin, Dövlət Sosial Müdafiə Fondunun Sumqayıt şəhər şöbəsinin, Gənclər və İdman Baş İdarəsinin nümayəndələri fəallıq nümayiş etdiriblər. Bildirək ki, bu kimi tədbirlərin keçirilməsi sakinlərin rahatlığını təmin etmək məqsədi daşıyır. Ənənə halını daşıyan aksiyaların daim davam etdirilməsi nəzərdə tutulub. Elvin Qudratov, Şəmsdan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.